Böyük Qayıdış Gənclər Təşkilatı tərəfindən icra olunan Böyük Qayğı proqramı çərçivəsində Sumqayıt şəhəri və Biləsuvar rayonunda yaşayan vətən müharibəsi qaziləri ziyarət olunub. Təşkilatın idarə heyətinin üzvlərinin və könüllərin iştirakı ilə baş tutan görüşlər zamanı qəhrəman qazilərimizin vəziyyəti ilə maraqlanılıb, proqram çərçivəsində könüllər tərəfindən onlar üçün həyata keçiriləcək fəaliyyətlər haqqında məlumatlar çatdırılıb. Qeyd edək ki, proqramın məqsədi vətən müharibəsində sağlamlığını itirmiş qazilərimizi qayğı ilə əhatə etmək, onların sosial reabilitasiyasına dəstək olmaq, qəhrəman qazilərimizi cəmiyyətdə xüsusilə gənclər arasında tanıtmaq, gənclərin vətən üçün döyüşən insanlara dəstəyini göstərməkdir. Diqqət, bu qazilərin TV-sidir. Kanalımıza abunə olub və bəyənməyi unutmayın.